Elza Seyidcahan'ın ilk dəfə bəstəkar olduğu tamaşa hansı tamaşadır? Aha, mən heç xarakterinə sual vermədim ki, əslində sənətindən sual verdim. Bilmirsiniz? Yəni bilirəm ki, Vaqif İbrahimoğlu ilə Yux teatrından işləyib, sonra Yaşar Nuriyə yazıb, bir də ki, Pantomima teatrına yazıb, orada Bəxtiyar Xanzadə belə başladı. İlkini soruşduq. Olsun o Bəxtiyar Xanzadə ilə işləri. Pantomima teatrı. Aha, keçsin. İkinci sualım. Elza xanım sonuncu dəfə kimin konsertindən sonra göz yaşı töküb və bir neçə gün özünə gələ bilməyib? O qədər həssas təsir edib ona, yəni konsert. Bilirsiniz? Gülyanağ və Gülyaz bacılar konsertində olmuşduq. Orada Gülyanağ xanım çox böyle səhnəci göstərdi. Həm ifa, bizim gözəl aktyorumuz Nurəddin Mehdixanlıyla. Bax, o ona təsir etmişdi onların birgə o. Həm oxuması, həm orada şeir deməsi, düşünürəm o ola bilər. Növbəti sual, Elza xanımın şeir yazdığını bilirik, amma mənim sualım şeirlə bağlı olmayacaq. Yəni, hər verilişdə gedir, zaten ondan şeir istəyirlər və yaxud da sizdən istəyə bilərlər ki, əzbər bildiyiniz bir şeiri. Bəs Elza xanımın yazdığı ilk roman hansıdır? Mən onu soruşmaq istəyirəm sizdən. Düşünürəm ki, o məktəb illəri vaxtında yazmışdı, Nuru və Seyidcahan özü üçün cızmaqara etmişdi və onun yanında oturan onun parta yoldaşı Cavid onu çantasından tapmışdı və o sinifə girəndə o deyirdi, Nuru və Seyidcahan, Nuru və Seyidcahan, sonra onun dəftərini belə götürüb uşaqlar arasında belə demişdi, ya Elza roman yazıb, o da nəsə belə bir mübahisəli bir şey olmuşdu, yəni sinifə aşkar eləmişdi, əslində Elza onu gizlincə yazmışdı, mən düşünürəm ki, o ola bilər. O ola bilər. Qəbul edək və növbəti dördüncü sualım. Elza xanım musiqiçi kimi uğurludur, yoxsa şair kimi? Elza xanım ümumiyyətlə uğurlu insandır. Yəni olur ki, nəyisə bir addım atanda onda o görüm var artıq, o görüm ona verilir və biz kənardan istər ailə, istər dost tanış, onu görməyə bilərik. Və o normaldır düşünürəm. Hər iki sahədə, amma bəstəkarlığı daha çox onun çox şaxəlidir, qabarıqdır. Yəni, bəstəkarlığı götürək. Həlbəttə ki, o yazar kimi şeriyyatından daha üstündür. Daha üstündür, daha uğurludur. Elza xanım yaşını gizlədirmi sizcə? Deyirmi, yoxsa rahatdır? Yəni, qadınlar çox vaxt yaşlarını gizlədirlər. Yox, gizlədmir Elza xanım. Rahatdır o barədə. Neçə yaş var? Sizin yaşınız neçədirsə, ondan 4 dənə çoxdur da. Hə, 4 qədər. Siz qorxursunuz, deyərsiniz, sizinki də bilinən. Yox, mən bilirsiniz, yaşımı deyirlər gizlətmə. Aslında mən sevinirəm, təşəkkür edirəm yaradana ki, məni bu yaşa gətirib çıxardım. Təbii ki, insan qürur duymalıdır. Hər yaşın öz əlbəttə ki, gözəlliyi var, mən də yaşımın gözəl vaxtlarını yaşayıram. İnsanlar var ki, erkən gedirlər, heç bu yaşa gəlib çatmayıblar. Mənim 48 yaşım var. Aha, o zaman Elza xanımın da 52 yaşı var. Çox gözəl, maşallah, verməzsən Elza xanıma elə yaş. Və mənim növbəti 6-cı sualım, Elza xanımın şov biznesdə küsürü olduğu hansı müğənniyə Vals adlı mahnısını hədiyə edib? Küsürlüdür, amma mahnı hədiyə etdi ona. Bilirsiniz? Nə gözəl jestləri var Elza xanımın? Kim biz qədər küsül olduğu bir adama əziyyət çəkib bəstələdiyi bir mahnısını hədiyə etsin? Bilirsiniz, bilmirsiniz vaxtımız? Bilmirəm, amma bilirəm ki, o vals mahnısını Anar Atakişiyev çox sevir. Amma o kimi hədiyə etdiyini... Yox, müğənniyə hədiyə edib. Yox, onu kimi hədiyə edib, onu bilmirəm. Okey, olsun. Bunu qəbul etdik, cavabını bilmirsiniz.